İsraildə həlak olan azərbaycanlıların kimliyi məlum olub. Bu barədə Xarici İşlər Nazirliyindən bildirilib. Dünyasını dəyişənlərdən Şamil Abbasov, Emin Axundov və Roman Qandel İsrailin, Elkin Nəzarov isə hər iki ölkənin vətəndaşı olub. Xatırladaq ki, oktyabrın 7-sində səhər saatlarında İsrail ərazisi Qəzza zolağından Həmasın raket atəşinə tutulub. Buna cavab olaraq İsrail ordusu müharibə hazırlığı vəziyyəti elan edib və dəmir qılınclar əməliyyatına başlayıb.